Yeni il süfrəsi üçün nə hazırlamaq lazım olduğunu bir çox xanımlar dərd edir. Nə bişirim deyib fikrə qərq olanlara köməkliyə edə bilərik. Tərxan Aşbaz tərəfindən hazırlanan bu ləzzətli təyam qədim Oğuz yeməyi sayılır. Onun hazırlanması üçün 500 qram can əti, 2 ədəd acı bibər, 4 ədəd şirin bibər, pomidor, soğan və yaşıl alma lazım olacaq. Yeməyin bişirilməsi üçün 30 dəqiqə kifayətdir. Xörək hazırlanana qədər biz də bu yeməyin dadına baxıb bəyənənləri dindirək. Biz bu yeməyi çox bəyənirik. Hər dəfə də biz bu yeməyin dadına baxırıq. Çox gözəldir. Yeməyin tərkibində ət olmasına baxmayaraq, əlavə olunan meyvə və tərəvəzlərin köməkliyi ilə o mədədə ağırlıq yaratmır. Süfrəyə mütləq göyərti və turşu ilə servis edilməlidir ki, bu da təziqlə yanaşı, həzm sistemi problemlərinin qarşısını almaq üçündür. Qədim yeməyi dediyimiz qaydada hazırlasanız, həm ağzınızda da gələr, həm də səhhətinizdə problem yaranmaz. Sağlam qidalanma arzusu ilə yaşamaq gözəldir.